Tanınmış aparıcı Murat Əzimzadədən xəbər var. Biqaz xəbər verir ki, sosial mediada yeni fotosunu yayımlayıb. Fotoda onun həyat yoldaşı da yer alıb. Aparıcı fotoya bu sözləri qeyd edib. 5 ili tamamladıq. Ailə olmaq fədakarlıq istəyir. Yalansız və düz olmaq. Anlaşmaq, anlaya bilmək. Haqlı-haqsız davası aparmadan hörmət etmək. Xoşbəxtlik hissini yaşatmaq. Qoruyaraq güvənmək. Hər şeydən öncə ailənin gəldiyini başa düşmək. Sonsuz doğmalıq, istilik və sevgi ilə birlikdə yaşlanmağı istəmək. Bunları bacaranda ailə olursa, nə yaxşı ki, 5 ildir ailə olmuşuq. Nə yaxşı ki, ailəliyik. Paylaşım izləyicilərin marağına səbəb olub. Sözgedən fotonu təqdim edirik.